Müdafiə Nazirliyi Kəlbəcər rayonunun Coğumərd kəndindən video görüntüləri yayıb. Tutqun çayın sahilində Qonqur dağının ətəyindədir bu kənd və kəndin məşhur yerlərinə Qarman qaya, Qurt tələsi, Qabıq qayası, Coğumərd qalası, Yarpızlı dərə, Qozlu dərə, Zoğallı dərə aiddir. Və əslində Coğumərd sözünün mənasını biz yaxşı bilirik ki, çox mərd olan mənasını verir. Elə isə mərd-mərdanələrin kəndi, Coğumərd kəndinin video görüntüsünü gəlin geniş ekrandan sona qədər izləyək. Və video görüntüsü yayılan daha bir ərazi Füzuli rayonunun aşağı Veysəlli kəndidir. Paralel ekranda görürsünüz. Bu kəndin adı Qarabağda orta əsrlərdə yaşamış 32 tayfasının Veysəlli oymağının adındandır. Rayon mərkəzindən 17 km şimal şərqdə Ağdam-Füzuli şose yolundan 6 km aralı Qarasu çayının sol sahilində düzənlik ərazidədir. Və əhalisinin əsas məşğuliyyəti kənd təsərrüfatı, eləcə də əkinçilik, maldarlıq və heyvandarlıq olub. Hazırda gördüyünüz kadrlarsa Füzuli rayonunun aşağı Aybasanlı kəndindəndir və bu kəndin sakinləri də əsasən heyvandarlıq və əkinçiliyi ilə məşğul olublar. Aybasanlı obası Hacılı cəmaatına aid olan şenliklərdən 18-ci yüzyıldə Cavanşir elinin Yağlavənd, Gecəgözlü, Seyid Əhmədli oymaqlarına bağlı olan ailələr tərəfindən təşkil olunub. Oba 1823-cü ildə Hacılı cəmaatının tərkibində qeyd olunub.